Şirvanda mağazadan oğurluğa cəhd edən şəxs xəzinədar qadını və satıcı nəzarətçinin başından ağır yaralayıb. Ötən gün axşam saatlarında Şirvan şəhərində yerləşən marketlərdən birinə quldur basqını edilib. Marketə pul əldə etmə məqsədilə daxil olan şəxs burada çalışan satıcı nəzarətçi 1994-cü il təvəllüdlü Mehdiye Fərid Fəradoğlunun və kassada əyləşən 1979-cu il təvəllüdlü Həmidova Aynurə Zabir qızının başına butulka ilə zərbə endirib. Son anda kassadan pul götürə bilməyən basqıncı aradan çıxıb. Hər iki şəxs kəllə beyin travması ilə Şirvan şəhər xəstəxanasının travmatologiya şöbəsinə yerləşdirilib. Faktla bağlı Şirvan polis şöbəsində cinayət işi açılıb, hadisəni törədən şəxsin tutulması istiqamətində əməliyyat axtarış tədbirləri həyata keçirilir. Cəbir Məmmədov, Səs TV, Şirvan.